Xalq artisti Rafael Dadaşov Azərbaycanın görkəmli teatr və kino aktyoru. Yaratdığı obrazlarla milyonların qəlbinə yol tapan sənətkar bugün dünyasını dəyişib. Onun sənət yoluna gəlin birlikdə nəzər salaq. Yani ilk rolüm Maksud İbrahim Bey ve Mezazoy Ehvalatı piyesinde bizde o Ümit adıyla gitti. Zaur rolü oldu. İlk rolüm sahnede. Baş rolüdü, merkezi rolüdü. Ve açığım deyim ki, belki de o taraf müqabilim, böyük sənətkar, dahi sənətkar, İsmail Dağıslanlı olmasaydı, yəqin ki, ben tek səhnədə neyse o sonralar o rəyləri eşidəndə ki, sən aktör kimi biz səni qəbul elədik, belki de onu elde eləməzdi. Rafael Dadaşov dünyaya gələndə onun hansı sənətə seçəcəyi artıq bəlli idi. Aktyorluq onun alın yazısıydı. Çünki Azərbaycan teatr və kinosunun sütunlarından sayılan Məlik Dadaşovun ailəsini göz açmaq yalnız Rafael Dadaşovun qismətinə yazılmışdı. Bizi dəng edir məktublarıyla, torpaqlarımıza sahib olmaq istəyir. Qarşıda çox görməli işlərimiz var. Təkrarsız səsi, uca boyu, iri gözləri və ən əsası atasından ona miras qalan istedad, sənət sevgisi Rafael Dadaşovu elə gənc yaşlarından hər kəsə sevdirdi. Mən həmişə səni düşünmüşəm, yalnız səni. İndi deyəcəksən ki, hər şeyi də ölçüb biçmisən elə mi? Mən çox fikirləşmişəm sevgi. Onun üçün rolun heç bir fərqi yox idi. O Don Juan da ola bilərdi, yeri gələndə Həmid Deşü də. Əlif girdi, sıkırıq. Doğrularım, onda tez bir fayton. Ay Əli bəy, ay Əli bəy, nə fayton, nə gecə, nə cücə. Rafael Dadaşov Akademik Milli Dram Teatrının aktyoru idi. O sənətdə ilk addımlarını məhz bu səhnədə atdı. Elə bu səhnədə illərini gah sevinç, gah kədər dolu qarşıladı. Milli Dram Teatrının səhnəsi onu William Shakespeare'in, Nikolay Gogol'un, Sabit Rəhmanın, Hüseyin Cavidin, Cəlil Məmmədquluzadənin, Abdullah Şaiqin, İlyas Əfəndiyevin və neçə-neçə ədibin ruhuna daha yaxın etdi. Deyirsən, sənsiz necə darıxırdı? Hiç məni demirsən. Sənsiz Bakının baharı. Xəzərin pıçıldaşan ləfələri, ilk dəfə bir-birimizə rast gəldiyimiz institutun mərmər pillələri, hər şey çox qəribə görünür. Rafael Dadaşov bədii filmi az çəkilsə də, kinolentin yaddaşına ömürlük hopub. O, bəxt düzündəki fırıldaq rasimi tamaşaçıların sevimlisən çevirməyi bacarıb. Lakin televiziya tamaşalarında kifayət qədər sənət nümayiş etdirmək onun qismətinə düşüb. Ötən ilin son gecəsində Rüstəm, Səni Axtaranda Vasif Məllim, Yollar Görüşəndə Həmid, Göz Həkimində Rauf, Topal Teymurda Orxan. Sənətkar çox obrazlar yaradıb, amma onun qəhrəmanların içində bir də sinyor kavaleri var, mehmanxana sahibəsinin sakinlərindən biri. Mən sizə cavab verməyə hazıram! Markiz, bir dəqiqə qılıncı verin. Yox, bir sakin olun, sinyor kavaleri. Rafael Dadaşov bu dünyanın sakini idi, özü də teatrımızın əbədi sakini. Sənətkarın ruhuna ehtiramla. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.